Atat. Yavaş, yavaş, yavaş. Hay YouTube. Ben de attan yıkıldım da. Yok yok, onu sevmem. Hasan ova delen ki, biz attarı bela hazırlayık. Hay Hasan ova, bak bela, bak bela. Hey! Yolla keçəksən. Mən belə getdim. Mən getdim, mən getdim bu yüzdən. Ha bu tapacağız onu deyir, bindiğini deyir. Sen bindiğini. Maraqlısı burada var. Ən maraqlısı burada var. Ən maraqlısı burdadır bax. Sapsan sikcənə efirdə. Sapsan çək. Yəni onu söhbətini həll elə.
Ha, sapsan onu. Bir tane meydana koy görək bunu. Ha, Qarabağ Azərbaycandır. İndi bunu qoymadan bu gedib çıxacaq. Ha, gene getdi bu. Ona bax, ona bax, ona bax. Allah'tı. İki dənə yaxın buraxım re. Hə, gördün Oğru.
Sen bir koyma. Ay bu ne hayasız attı ya. Koyma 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 iyi gel. Eyvallah sen kest ölü sana. Ne varım direnim sardaca. Ha sen geç oğlum sen al git. Hele bu araba hele bu araba. Hele buna bak hele buna bak. Yer sen buradan yeri. Yeri patlayız. Yer. Hadi döy çıxart da axır şey. Gələcək də o bir sırtı qayası şeydi. Nə bir kəlləmə Allah ki deyik. Söhbət başladı. Bəli. Ya bu aşağı düşən də var, yaydı. Onu zaborun atsın, dağda zaxtın, sarsan çöldən atsın. Mən gedim yatsın. Yok yok ben gelirim kadına. Hassa boruydu o.